Təbii ki, bir işi görürsən, o işi görməmişdən də öncə Allaha təvəkkül et, başla və işi gördün, işin sonunu da yenə Allaha tapşır. Bu yəni Allaha inanmaq, ona güvənmək. Sən istəyirsən məsələn əkinçilik eləyəsən, əkməmişdən də öncə bəhrə almaq üçün də deyən ilahi sənə təvəkkül edirəm, bəhrəsini özün ver. İndi bu ticarətdə də belədir, təhsildə də belədir, bütün sahələrdə. Allah Teala möminlərin xüsusiyyətində buyurur, onlar öz Rəbblərinə təvəkkül edərlər, güvənərlər. Hər ləhzəmizdə Allaha təvəkkül edək, ona inanaq. Əgər o bizi bu yerə qədər gətirib çatdırıbsa, buradan sonra da yenə o bizi aparacaq. Sadəcə qəlbimizi ona verək, könlümüzü Allaha həvalə edək, ona tapşıraq. O özü bilir bizim könlümüzdə nə etsin, bizim həyatımızda nə etsin. Biz bəzən gedirik, ona sığınırıq, buna sığınırıq, ona güvənirik, buna güvənirik, amma Allah qalır. Ən birinci və elə sonuncu, həmişə güvəndiyimiz varlıq, yeganə varlıq Allah olmalıdır.